Bu onu göstərir ki, generallar və yüksək rütbəli zabitlər əsgərlərin arxasında gizlənmir və döyüş tapşırıqlarını ləyaqətlə yerinə yetirirlər. Əfsus ki, döyüşlər itkisiz olmur. Bir qaz xəbər verir ki, bunu cəbhə bölgəsində jurnalistlərin suallarını cavablandıran Azərbaycan Müdafiə Nazirinin müavini general-leytenant Kərim Vəliyev deyib. Müdafiə Nazirliyinin rəhbərliyi adından şəhidlərə rəhmət, ailələrinə səbir, yaralı dostlarımıza şəfa diləyirik. Əmin etmək istəyirəm ki, şəhidlərimizin, yaralıların qanı yerdə qalmayacaq, deyə nazir müavini əlavə edib.